studiyada Fidan Qədirzadədir. Axşamınız xeyir olsun. Günün son xəbərlərini təqdim edirik. Bakıda iş adamı qətlə yetirilib. Hadisə paytaxtın Xətay rayonunda baş verib. Bakı şəhər sakini 1970-ci il təvəllüdlü Vahabov Fariz Mirvahid oğlu Xətay rayonu Sadıqcan küçəsində özünə məxsus Hyundai markalı 99HV222 dövlət nömrə nişanlı avtomobilində güllələnib. Naməlum şəxslər Vahabovu əvvəlcə odlu silahla güllələyib, daha sonra isə bıçaqla qətlə yetiriblər. Hüquq mühafizə orqanları əməkdaşları Vahabovun qətlə yetirilmiş meydini avtomobildə aşkarlayıb. Faktla bağlı Xətay rayon prokurorluğun cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Hazırda qətli törədən şəxs və şəxslərin tutulması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir. Azərbaycan Respublikasının Milli Uşaq Strategiyası hazırlanıb və Nazirlər Kabinetinə təqdim edilib. Bunu Azərbaycanda İnsan Kapitalı üzrə forumda Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri İcran Hüseynova deyib. O bildirib ki, həmin layihəyə bütün dövlət qurumları baxıb. Biz Nazirlər Kabinetinin 2019-cu ildə həmin layihəni təsdiqləyəcəyini gözləyirik. Dövlət Komissiyasının sədri qeyd edib ki, Azərbaycan dayanıqlı inkişaf məqsədi ilə bağlı öhdəlik götürüb. Xalq artisti Nisə Qasımova imkansızlıqdan giləylənib. Müğənni pulsuzluqdan klip çəkdirə bilmədiyini söyləyib. Belə daşqaşlar taxmağıma, parıldamağıma baxmayın. Pulum yoxdur. Klip çəkdirməyə belə pulum yoxdur. Çox kliplərimi pulsuz çəkdirirəm. Hətta Nail Nəbioğlu da mənim klipimi pulsuz çəkdi. Bir də papri hazırlamışam. Bir vaxtlar onları oxumağa mənə imkan vermirdilər. Əziz izləyicilər, bizə dəstək olmaq üçün videolarımızı bəyənib kanalımıza abunə olmağı sizdən xahiş edirik. Təhsil alanların əmək bazarını dəyişən tələblərinə uyğunlaşması xüsusi diqqət yetirilir. Bu sözləri təhsil naziri Ceyhun Bayramov deyib. Nazir universitetlərin kadr potensialının gücləndirildiyini, ali təhsilin əlçatanlıq imkanlarının genişləndirdiyini bildirib. Onun sözlərinə görə, 2016-cı ildən ödənişli əsaslarla təhsil alan tələbələrə təqaüd imkanlarının yaradılması, onların stimullaşdırılması üçün əhəmiyyətli addım hesab edilə bilər. Nazir bu il qəbul imtahanlarında 41 minə yaxın gəncin tələbə adını qazanacağını qeyd edib. Onlardan 3127 nəfəri 600 baldan yüksək nəticə göstərib. 29 abituriyent 700 bal toplayıb. 2090 nəfər 500-dən yüksək bal toplayaraq müəllim ixtisasını seçib. Təhsilin əlçatanlığını təmin etmək məqsədi ilə 2019-2020-ci tədris ilində dövlət sifarişli yerlərin əhəmiyyətli dərəcədə artırılması nəzərdə tutulub. Tələbələri sevindirəcək daha bir xəbər Heydər Əliyev Fondunun təşəbbüsü ilə 800 yerlik müasir yataqxananın tikintisinin tam başa çatması xəbəridir. Bina tələbələrin ixtiyarına verilmək üçün tam hazırdır. Sumqayıt, Gəncə şəhərlərində mövcud yataqxana binaları əsasını təmir edilir. Qazax şəhərində yanğın hadisəsi baş verib. Hadisə şəhərin Zeynalabiddin Tağıyev küçəsində yerləşən, müvəqqəti olaraq hazırda uşaq vaxtası kimi fəaliyyət göstərən inzibati binada qeydə alınıb. Yanğın nəticəsində orada mühafizəçi işləyən 52 yaşlı İmam Bənnayev xəsarət alıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin 3 yanğın söndürən maşını cəlb olunub və 2 mərtəbəli binada baş vermiş yanğının qarşısı alınıb. İlkin ehtimala görə yanğına elektrik xətlərində yaranmış qısa qapanma səbəb olub. Qorxma! Fakuar! Toptan yanır. Evet, toptan yanır. Hoş olsun. Tok var ha, tok! Beləliklə, xəbərlər proqramının sonuna gəldik. Bizi izləməkdə davam edin.